Xəyalı ancaq bu idi ki, torpaqları düşmən ayağından geri almaq. Axırıncı dəfə 27-ci, 26-cı danışdıq. Gülə-gülə, narahat olmayın, yaxşıyıq. 29-cu gecə də eşitdik ki, şəhid olubdur. Deməyim, o olar ki, şəhid analarına, şəhid atalarına heç vaxt üzülməsinlər. Məhəbbət həm evlat, həm dost, həm evlat kimi mənə yoldaş olub. Biz də onu vaxtsız itirdik biz ondan. Amma hər bir vaxt fəxirləmişik, yəni hər bir məktəbdə oxusa da, işləsə, iş yerlərində də. Yəni məhəbbət fəxrimiz olub da, məhəbbətdən heç bir vaxt töhmət götürməmişik heç bir yerdən. Öz arzularını, niyyətlərini tutdu, getdi amma belə hekayəsə, amma tez bitdi onu. Həmişə sevinirdim, fəxr edirdim. Düzdür, bugün də fəxr edirik, sevinirik. Əlbəttə ki, yəni, ən azından adına layiq, anamızın, atamızın adına layiq hərəkət elədi. Allah yerini gözəlləsin. Düşünürəm ki, 21 il yəni, mələklə yaşamışıq. Cənnətin mələyi bizim evimizdə idi, gördük. Xoşbəxtəm, yəni elə bir qardaşım olduğu üçün həqiqətən çox xoşbəxtəm. Yəni, kollektivi çox sevirdi. Onun o gün VIP-dən verilən dəftərini tapmışam. Orada getdiyi yerləri yazıb, körpələr evini, şəhidlər evini ziyarəti, yəni qeyd edib, həmən ruçqadır, sumkasıdır, geyimidir. Hamısın, yəni, necə var, elə də saxlayasıyam, o sözsüzdür. Məhəbbət keçirilən bütün layihələrdə fəal iştirak etməyə başladı. Mən fəxr edirəm ki, məhəbbət kimi bir dostum olub, məhəbbət kimi bir igidlə tanış olmuşam, onunla bir xatirələrim var. Şəhidimiz Paşayev Məhəbbət mənim uşaqlıqdan ən yaxın dostlarımdan biri olmuşdur. Biz bugün onunla fəxr edirik. Mən böyük qürur hissi ilə bildirmək istəyirəm ki, məhəbbət və məhəbbət kimi şəhid qardaşlar, yoldaşlar sayəsində bizim bütün torpaqlarımız öz bərbasına qovuşdu. Allah ona və bütün şəhidlərimizə rəhmət eləsin.